Bir nəfər geldi ustadın yanına, dedi, ustad, dedi, bəli. Dedi, mənə bir dənə ibadət dilən. Dedi, 40 gün gecə ibadət elə. Dedi, 40 gün davamlı bunu eləsən, inşallah qapılar açılar. Ustadından ayrıldı, ustadı da Arif idi. Gəldi, 25-ci gün idi ki, gecə ibadətlə məşğul idi, qapı döyüldü. Gecə vaxtı qonaq gəldi, gecə də qonaq gələr. Allah sənə kömək olsun. Gəldi də indi. Gəldi, girdi içəri. Bu indi qalıb bunu ilə söhbət eləsin, yemeği qoysun qabağına, özü geçsin o gecə ibadətinə. Ona da buna qulluq eləsin, o gecə ibadəti qalsa 25-i təzdən başlayacaq yazıq. Burada seçim arasındadır. Neyinəyim, neyinəmiyim? Birdən dedi, yaxşı da örbə Allahın qonağıdır da, daha təzdən başlayaram. Getdi ona qulluq elədi, xidmət eləm, ibadət eləmədi. Sabahsin ustadının yanına gedəndə görüşəndə, ustadı da uzaq görən idi. Bilən idi, bəsirətli idi. Dedi, 40 günə nəyi alacaqdınsa 25 gün aldın. Çünki səni üçün maraqlı bəndə olmaq idi. İlişib qalmamışdın ibadətdə.